Dincəlmələri hələ ki saxlayaq 4-5 il. Dünya, dünya, dünya duracaq yer deyil ey can səfər elə. Bir gün köçəcəksən bu bəşərdən dəyər elə. Vaxt yaxınlaşdıqca Hikmət bəy iftarda qonaqlarını samavar çayına da qonaq eləmək üçün samavara od saldı. Samavara od salmışam budur bax. İstəkənə hələ qənd salmamışam amma samavara od salmışam. Uca əməli başlı bu oddanıb. Birazdan hazır olacaq Allah qorusa. İnşallah qonaqlarımız hələ gəlməyib, yəqin ki gələrlər, yoldadılar. Amma siz artıq çayı qaramışsınız. İndi onlar gələnə ilə həm hazır olar bu yavaş yavaş. Mən də elə bir mütəxəssis deyirəm bu iş üzrə. Elə özüm başladım ki tez. Onlar gələnə mən də çatdıra bilirəm. Hikmət bəy, Ramazan ayını necə keçirdiniz? Bu ayda keçirdiyiniz hissləri necə ifadə eləyərdiniz? Valla bu hissləri mən təzə duymağa başladım. Birinci dəfədir mən oruç tuturam və birinci ildir. Bu il tutmuşam. Çox gözəl təsir bağışladım mən. Çox xoşum gəldi. Havaq danışırdılar, belə adam özünü eləməyənə qədər bilmirsən. Tutmasın, onu bilməsin. O hissi bilmək olmur, hiss eləmək olmur. Onu tutandan sonra bilmək olur. Çox gözəl hissdir. İnsan təmizlənir. Bilirsən ki, elə bilirsən, böyük bir iş görürsən. Nə bilim, çox maraqlı bir hissdir. Mən belə bilsəm, çoxdan mən oruç tutardım, bilmirdim. Çox bəli, içimdə rahatlıq var, təmizlik var, paklıq var. Özündə çox şeylər var. Bunu nə bilim. Allah hamıya qismət eləsin, bilməyənlər də bilsinlər, bu hissləri duysunlar inşallah. Çox keçmədi ki, iftara dəvət olunan qonaqlar da yavaş-yavaş təşrif buyurdular. Salamlaşıb görüşdükdən sonra süfrə başına əyləşərək ən gözəl duaları dilə gətirdilər. Ramazan ən gözəl ayların içərisində ən gözəl bir aydır. Bütün fərqlənir digər aylardan. Nəyə görə fərqlənir? Həm insan öz nəfsini saxlayır, Allaha itaət eləyir. Həm sağlamlıqdır, sağlam bir canda sağlam ruh olar. Ramazan ayı ona görə çox gözəl bir aydır ki, həm də ki, insanlar ruhən təmizləşir. Nə yalan danışmaq, ondan sonra artıq əskik o insan günahların yumaq üçün hərəkətlər eləməsi, tərbiyəvi əhmiyyət daşıyır. Ona görə də Hikmət bir daha mən sağ ol deyirəm, Allah qabul eləsin. Necə deyirlər, 11 ayın sultanı olan bu Ramazan ayı çox mübarək aydır. Çox sağ ol ki, ürəyimiz istəyən insanları yığmışsan bura. Bütün bizi seyr edənlərin, kim oruç tutubsa, Allah orucunu qəbul eləsin. Və sənin də bir daha verdiyin bu iftar süfrəsini Allah qəbul eləsin. Bayaqdan dinləyirəm, Yaməddin müəllim o qədər gözəl danışdı ki, artıq onun sözünün qarşısında nə deyək? Bizə deyirik, yəni oruç tutanların bütün orucları qəbul olsun. Yəni bu ayda, nəinki elə hər bir ayda, hər bir müsəlman, hər bir müsəlmana arxa olmalıdır. İmkanlı imkansıza kömək eləməlidir. Bütün müsəlmanları təbrik edirəm, onların arzularının həyata keçməsini arzulayıram. Allah Taala bütün xalqımızı qorusun. Belə Ramazan günlərini, belə ruzlu günləri bizə çox görməsin inşallah. Hər zaman süfrəm bol olsun qardaşım. İftar duası oxunduqdan sonra qonaqlar süfrədəki nemətlərdən nuş elədilər. Dünya, dünya, dünya duracaq yer deyil ey can səfər elə. Bir gün köçəcəksən bu bəşərdən dəyər elə. Dünya duracaq yer deyil ey can səfər elə. Bir gün köçəcəksən bu bəşərdən dəyər elə. Ramazan ayında söylənən bütün gözəl dualara amin deyirik. Əziz müsəlmanlar, Ramazan ayınız eləcə də öncədən təbrik etmiş olsaq da Ramazan bayramınız mübarək olsun.
Abbas Bağırovun konserti bitti, amma söz-söhbətlər bitmək bilmir. Müğənni artıq ikinci konsertinə hazırlaşır, amma çoxları birinci konsertdən danışır. Abbas Bağırov konserti ilə bağlı yayılan bütün söz-söhbətlərə bizdən nöqtə qoydu. Abbas Bağırovu nə təəccübləndirdi? Mən əslində gözləmirdim. Mən o konsertdə pul qazanmaq üçün verməmişim. Əməkdar artist sərt danışdı. Durub gözləyən deyiləm ki, yəni onlar nə vaxt soxsun. Özüm oxudum. Abbas Bağırovun 2 günlük möhtəşəm Yaşıl Teatr konsertindən sonra yenə də dillər dinç dayanmadı. İndi ifaçı bütün şübhəli məsələlərə aydınlıq gətirəcək. Başlayaq səhnə dekorundan. Dedilər ki, müğənni bu səhnə tərtibatına küllü miqdarda pul xərcləyib. Amma nəzərinizə çatdıraq ki, sponsorlar onu tək qoymayıb. Var idi sponsorlar, sağ olsunlar, təşəkkürümü bildirirəm. Çox ümumiyyətlə yaxın mənə olan insanlardır. Bir daha təşəkkürümü bildirirəm ümumiyyətlə bu konsertdə mənə dəstək olduqları üçün. Və orada gördüyünüz dekor, hətta dekoratorlar da, orada dekorçular da bu səhnəni quranda demişdilər ki, Yaşıl Teatrda belə səhnə qurmamışıq hələ biz. Çox möhtəşəm aldım, çox gözəl aldım. Mən də əslində gözləmirdim. Yəni o dərəcədə gözəl olacağını gözləmirdim. Daha düzümüm yok. Seve seve gel yanıma değilim. Daha düzümüm yok, yok. Göre göre bak eriyip gidirem. Daha düzümüm yok. Niye demeyeyim ki güzel değil? Çünkü bunu ben özüm için eləmirəm. Bunu ben ora gelen tamaşaçı üçün eləyirəm. Ora gelen dinleyici üçün eləyirəm. Mən istəyirəm onların xoşuna gəlsin. Yəni əsas mənim xoşuma gəlmək deyil. Ona görə də mən bir daha təşəkkürümü bildirəm. Bütün konsertimdə əziyyəti keçən insanlara sizə mən təşəkkürümü bildirəm. Orada gəldiniz, lenti aldınız. Çəkilən əziyyətə qiymət verməyi bacaran Abbas, onun konserti canlı yox, fonoqram oxuduğunu deyənlərə də cavab verdi. O deyənlər, danışanlar, yəni konserti düşə bilməyənlərdir. Ümumiyyətlə, yəni müğənni sevən də var, sevməyən də var. Yəni, bu normaldır, bu danışsınlardır. Nə tər olsa da, mən yenə deyirəm, mən o konsertdə pul qazanmaq üçün verməmişim ki. Mən o konserti, yəni pul qazanmaq məqsədi ilə verməmişim. O konsertdə yer yox idi oturmağa, əsas mən üçün odur. Başqa bir şey danışmağa ehtiyac yoxdur. Yəni, mən dəvətnamələri verəndə, yəqin ki, o danışan adamlar mənim yanımda olublar da, görüblər. Dəvətnamı vermişəm əlbəttə ki, amma müəyyən qonaqlara. Hər kəsin gözləri konsertdə xalq artisti İlhamə Quliyevanı axtardı, amma tapmadı. İlhamə xanımın səhhəti ilə bağlı müəyyən problemlər var idi. Yəni, sağ olsun, zəng vurdu, təbrik elədi. Amma yəni, burada böyük bir problem yox, çünki məlum məsələyə görə gələdim. Sevilən ifaçı, şov biznesdə münasibəti soyuq olanları konsert zalında görsəydi, bunu normal qarşılayacağını dedi. Tamaşaçı kimi, yəni, gəlib oturub konsertdə baxacaqdı. Mən də adi tamaşaçıya olan münasibətim nətərdir səhnədən. Eynəndə olaraq. Bir məqam da diqqət çəkdi ki, Abbas illər öncə eks dostu tərəfindən oxunan Dastanlar Yazalım mahnısını yenidən ifa elədi və müəllifinin də özü olduğunu bəyan elədi. Bu mahnını iki nəfər müğənnilərə vermişdim. Onlar yubanırdıqları üçün mən də durub gözləyən deyiləm ki, yəni onlar nə vaxt soxsun. Özüm oxudum. Yəni bəstəkar da mənim, o mənim ixtiyarımdadır. Nə vaxt oxuyacam və necə oxuyacam. Kimlə oxuyacam, tək oxuyacam. Hələ bilmək olmaz ki, mən gələcəkdə
bunun başka ifaçılarına icazə verəcəm oxumaqlar da yoxsa. Üzmə səndəni gönlümü gəl, möhtacam sənə durma gözəl. Sənlə bir günüm ömrə bədəl, dastanlar yazalım. Onlar mahniyə hörmətlə yanaşsalar və müəlliflə. Davam eləyə bilərlər oxumaqlar. Tarix hələ deyə bilmərəm, çünki o tarix də ola bilsin, dəyişsin. Tam dəqiq bilmirik, amma o da 2 gün olacaq o konsert. Tamamilə fərqli repertuar, tamamilə fərqli performans, tamamilə fərqli səhnə və bu səfər daha güclü bir şey olacaq. Müəllif haqlarını tələb eləyən əməkdar artist artıq növbəti konsertinə hazırlaşır. Daha da gözəl və fərqli konsert söz verən Abbas Bağırovdan indi bütün sevənləri, elə biz də möhtəşəm konsert gözləyirik. İnşallah ki, elə də olar. Hər kəsin dünya səhnələrinə can atdığı bir vaxtda Eldəniz Məmmədov opera və balet teatrımızda Məcnun rolunu canlandırmaq istəyir. Əslində, gözəl arzudur. Xanəndə bu istəyini də, yeni işlərini də Star Life-da dilə gətirdi. Heç indi biz bəlkə belə söhbətlər yoxdur. Yaxşı elədin, etdin. Arxamca filan söz danışmışam, belə rəqabət olmaz amma. Mahnılarımızın və muğamlarımızın gözəl ifaçısı Eldəniz Məmmədovla görüşüb, qarşıda duran işlərini xəbər aldıq. İfaçı bu yay heç istirahət eləməyib. Yay istirahəti böyle heç getmədim, biraz işlərim çox oldu. Amma istirahətə ümumiyyətlə gedəndə isti olanda havalar gedirlər. Allaha şükür ki, Allah bu oruç tutanların orucunu qəbul eləsin bütün dünya müsəlmanlarımızın. Bu havalar da gözəl sərin keçir elə, heç başqa yerə getmək. Məncə, məsləhət deyil, elə öz işimizlə olsaq daha yaxşıdır. Düzdür, dincəlmək də lazımdır. İmkan eləyib, yəni arada bir, nə bilim, uşaqları çıxardırıq, gəzdiririk belə. Amma getmək də onlar çağırırlardı, amma imkan eləyə bilmirəm, işlərim çoxdur. Bir yaxşı mahnım gəlir inşallah, yaxınlarda artıq aranjimandadır, Türkiyədə göndəriləcək, orada da müəyyən alətlərdə çalınacaq mahnı. Yaxşı mahnıdır, mənim fikrimcə, yəni, tutarlı bir mahnı olacaq inşallah. Tək elə olsun, Eldəniz bəy, pop və estrada ifaçılarının hədəfləri böyük dünya səhnələri olur. Sizin hədəfiniz nədir? İlk hədəfim mən magistraturaya daxil olmaq istəyirəm. Mən musiqi akademiyasını bitirmişəm, 2000-ci ilə demcə, amma magistraturaya da girmək istəyirəm. Hələ ki, bir dəfə bir il verdim, girib keçə bilmədim, inşallah keçərəm. Sonra operada işləmək istəyirəm. Muğamlarımızı yazdırmaq istəyirəm, dəstgah muğamlarımızı. Mən bildiyiniz kimi həm muğam ifaçısıyam, həm də milli mahnılarımızı, xalq mahnılarımızı, təsniflərini də oxuyuram, bacardığım qədər. Yəni, fikrim budur. Hər bir müğənninin, xanəndənin ilk növbədə birinci arzusu olur ki, operada işləmək. Operada da mən işləmək istəyərdim çox. Operada işləmək istəyən Eldənizin arzusunda olduğu rol hansıdır? Təbii ki, Məcnun. Təbii ki, mən, bəli. İndi yəni, ora keçəndə, məsələn, keçsəm inşallah, təbii ki, rejissor mənlən daha yaxşı görər, hansı rola uyğunam, amma mən Məcnun rolu istəyirəm, yəni, məsləhət olsa. Məcnun rolunda yaxşı ifaçıları var, bu dəqiqədə var, olub da. Məcnun oynamaq, deyərdim sizə, elə bir ki, o zirvənin pik nöqtəsidir mənim üçün. Eldəniz bəy, yaxşı bilirsiniz ki, Məcnun rolunun üstündə ifaçılarımız əsil savaşa çıxırlar. Sağlam rəqabət gedir də, sağlam rəqabət hər bir vaxt olub, həmişə də olmağı da yaxşıdır. İndi yaxşı oxuyarsan, özünü yaxşı göstərirsən, təbii ki, səni saxlayırlar, amma indi müəyyən başqa faktorlar da var da orada.
yaxşı, özünü nə qədər yaxşı göstərdinsə, o qədər də paxıllıq artır. Show biznesdə bu belədir. Muğamda da var, istər estrada da var. O həmişə də olub. Elə bir böyük sənətkarlarımızdan elə sözlər eşitmişəm ki, o vaxtı falan şey olub, o vaxtı falan söhbətlər olub, falan oxuyanların arasında olub.